Bu təxribatlarla Ermənistan növbəti dəfə Cənubi Qafqazda sabitliyin pozulmasına səy göstərir. Nikol Paşinyanın kommunikasiyaların açılması və sülh sazişinin imzalanması ilə bağlı bəyanatlarından sonra Naxçıvan istiqamətində 3 rayonumuzun atəşə tutulması İrəvanın siyasi səmimiyyətini sual altında qoyur. Analitiklər baş verən prosesləri bir neçə ehtimalla əlaqələndirirlər. İzləyək. Son iki gündə Ermənistan Silahlı Qüvvələri ordumuzun Naxçıvanın bir sıra yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutaraq təxribat törədirlər. Bu da Cənubi Qafqazda sabitliyin bərqərar olmasını yenidən sual altına qoyub. Analitiklər deyir ki, Başnazirin kommunikasiyaların açılması və sülh sazişinin yaxın bir aya imzalanması ilə bağlı verdiyi açıqlamalarla atəşkəs pozulmalarının intensivləşməsi arasında ziddiyyət var. Bakının təşəbbüsü ilə İrəvanla sülh danışıqlarının getdiyi, delimitasiya və demarkasiya prosesinin irəlilədiyi bir vaxtda silah səslərinin eşidilməsi tərəflər arasındakı dialoqa mani olmaqla yanaşı regionda gərginliyi artırmağa hesablanıb. Mövqələrimizin atəşə tutulması ciddi bir təxribat kimi qiymətləndirilməlidir. Paşinyandan narazı olan və 5-ci kolon adlandırılan ordu tərkibindəki hərbiçilər qrupu tərəfindən həyata keçirilə bilər ki, ciddi ehtimaldır və bu daha təhlükəlidir. Əgər belə ehtimal özünü doldursa, o demək ki, Paşinyan orduya tam şəkildə nəzarət edə bilmir ki, bunun da təxribatlara rəvac verməsi və münasibətlərin gərginləşilməsində bir faktor kimi istifadə olunma ehtimalı çox yüksəkdir. Ermənistan tərəfi bir mənalı şəkildə anlamalıdır ki, bu cür təxribatlar sülh və sabitliyə ciddi bir zərbə vurur. Vurğulamaq yerinə düşər ki, 4 kəndin Azərbaycana qaytarılması ilə bağlı razılıq əldə olunduğu vaxtdan bu tərəfə Ermənistanda hökumət əleyhinə ixtişaşların ardı arası kəsilmir. Siyasi şərhçilərin fikrinə görə İrəvanın atəşkəs rejiminin pozulmasına razılıq verməsi müxalifətin gözündən pərdə asmaq üçün atılmış addım da sayıla bilər. Bu atəşkəsin pozulmasının arxasında Nikol Paşinyan hakimiyyətinin özü dayana bilər. Xüsusilə paytaxt İrəvanda son günlər hökumət orqanlarının binası qarşısında polislə zorakılıqla müşayiət olunan ciddi qarşıdurmalar baş verir. Şübhəsiz ki, bu proseslərin kütləvi hal almaması, narazıların daha çox bu prosesdən uzaqlaşdırılması üçün Ermənistanla Azərbaycan arasında yenidən müharibə ehtimalı versiyasının gündəmə gəlməsi Ermənistanın hakim komandasının maraqlarına uyğun ola bilər. Yeri gəlmişkən, Azərbaycan ərazilərinin atəşə tutulmasına Ermənistanın baş qərargah rəisi Eduard Asaryanın rəhbərliyi etdiyi bildirilir. Çünki adı çəkilən şəxs də Qazaxın kəndlərinin Azərbaycana qaytarılmasından sonra həmin yaşayış məntəqələrinin Ermənistana aid olduğunu açıqlayıb. İrəvan hökuməti isə onun bu bəyanatına laqeyd münasibət göstərib.